Qarşıdan gələn yeni il ərəfəsində Bakı Şəhər Ticarət və Xidmət Departamenti ənənəvi olaraq paytaxt sakinləri üçün bayram məhsullarının satışını təşkil edib. Yarmarkaların fəaliyyət göstərdiyi çadırlar dekabrın 3-dən etibarən mərhələli şəkildə quraşdırılıb. Yeni il bayramı ilə əlaqədar olaraq paytaxtın müxtəlif ərazilərində yarmarkalar təşkil olunub. Metrostansiyaların qarşısında qurulan yarmarka çadırlarının yardımmasında əsas məqsəd şəhər əhalisinin bayram məhsulları olan tələbatını daha asan yolla əldə etmələridir. Qeyd edək ki, yarmarkanın əsas özəlliyi ondan ibarətdir ki, buradakı məhsulların qiyməti digər satış yerlərdə nisbətən daha münasibdir. Zəhmət olmasa yol oyuncaqların qiymətlərini deyərdiniz. Minimum hansı qiymətdən başlayır? Ən çox alınan oyuncaqlar hansılardır? 2 manatdan başlayır. 2 manata, 3 manata, 3.50-yə, 5 manata və hamısı var. Bunlar yaxşı alınır 2 manatadır. Yəni. Hamısı zahmata sərf eləyəndir, loka bəzəklərdir. Bura bax, belələri var. Sonra bax, bax, burada, burada, bax, beləncə yol qaşıqlardır, hamısına tələbat var. Yeni il əşyalarına baxıram, belə maraqlanıram, görürüm, məsələn, nə ala bilərəm. Belə baxanda ümumi qiymətlər məni qani edir, düzdür. Bəziləri digər mağazalarına eyni qiymət olsa da, amma əksər məhsullar məni qani edir. Mən təbii ki, yeni il əşyaları almağa gəlmişəm. Yarmarkaya burada fikir verdim qiymətlərə, digər yarmarkalardan daha münasibdir qiymətlər. Yəni, bəlkə də elə şey var ki, 2 qat, 3 qat daha aşağıdır. Qeyd edək ki, Bakı Şəhər Ticarət və Xidmət Departamentinin məlumatına görə bayram yarmarkası yanvarın 5-nə dək davam edəcək. Kənan Aydın, Üsal Taqiyev, Nail Babayev, Azərtac.